İyulun 20'sinde uzun süren onkolojik hastalıktan sonra dünyasını değişen Sevilen Aparıcı Natıvan Babayeva Salyan rayonunun Parça Xələç kəndində torpağa tapşırılıb. Məlumat üçün qeyd edək ki, tamaşaçıların yaddaşında keçmiş Aynes televiziyasında xəbərlər verilişinin aparıcısı kimi qalan Natıvan Babayeva son olaraq Azərbaycan Dövlət Televiziyasında fəaliyyət göstərmişdi. Bir neçə gün əvvəl Türkiyə müalicəyə aparılsa da iyul ayının 19-unda Bakıya qaytarılmışdı. Allah rəhmət eləsin.